Buyurun. Salam, hər birinizi salamlayıram dostlar. Bugün mən bu Bakı Nəqliyyat Agentliyinin qabağında etiraz etməyimə səbəb odur ki, ya bildiyiniz kimi bir çox şoförlər də mənim bu fikirlərimlə razılaşacaqlar. Harda olmağından asılı olmayaraq Bakının mərkəzi, böyük prospektlərində dayanma durma çəkirlər. Heç məhəl qoymurlar 1 dəqiqə, 2 dəqiqə, bəlkə bu adam xəstədir, ölür, ürəyi dayanıb, su alır, dərman alır. Ya belə şeylərə baxmırlar qətiyyən. Dünən də Bakının mərkəzində Tarqovu tərəfdə avtomobilimi saxlayıb 5 dəqiqə dükana yeyib gəlir. Görürəm ki, üzüm mesaj gəldi ki, qayda pozuldu. Qayda pozmuşam, dayanma durmanı. Mən neyinim, bə harada saxlayaq? Bax, bizi onu açıqlasınlar. Hər yeri kreşləmişsiniz. Bu nə deməkdir? Ancaq cərimə olunsun, cərimə ilə büdcə dolsun. Belə şey olar. Yəni bu insanları... Cərimələnmişsiniz. Bəli. Mən xatırlayıram, bu haqda sosial sorğu da keçirdiniz. Və əksər sürücülər Bakı Nəqliyyat Agentliyinin qoyduğu bu qadağalardan narazılığını bildirdilər ki, bəli, saniyə söhbəti olur ki, maşınımızın şəkili çəkilir və çox miqdarda cərimə alırıq, 60 manat filan da. Yəni, bu da insanların büdcəsinə çox ziyandır və bir sürücü olaraq sizinə etiraz edir. Bəli, daha bəli. Daha onu deyə bilərəm ki, bu qanunda yaz sesiyasında qəbul olunmalıydı ki, yoxsa qış sesiyası idi, bilmirəm, səhv edirəm. Mart ayının neçəsi idi? Bu qanunda Milli Məclisdə dəyişiklik olunmalı idi və bu qəbul olunmadı bu qanun ki, bu 3 dəqiqə, 5 dəqiqə vaxt verilməli idi insanlara düşüb dükana getməsi üçün, hər hansı bir yerə dəyib qayıtması üçün. Bunu da qəbul olunmadı. Biz də bu quruma şikayət eləməyə yerimiz yoxdur. Nə məktuba cavab verirlər, nə telefona cavab verirlər, nə qərarı ala bilirsən ki, ondan məhkəməyə müraciət eləyəsən. Mən bu fikrimlə razı olanlar olacaq. Təbii ki, bu videonu paylaşsınlar. Əgər istəmirsə, bu qanunda dəyişiklik olsun. Mən şəxsən deyirəm ki, bu qanunda dəyişiklik olsun. Bu qəbul olunsun. Bu 3 dəqiqə, 5 dəqiqə Avropa konfessiyasında da var. Avropa, hər şeyi Avropa ilə götürürük. Əmək haqqıları zadı. Mən 18-20 man, mən gündə qazana bilmirəm. Mən necür verim onu? Neyiniyim mən? Bunu məcbur eləyirsiniz ki, mən öldürmək həddinə çatdırırsınız insanları. Bəziləri bu şəkildə etiraz eləyir. Bəziləri etiraz edə bilmir, ailəsinə görə, nə bilim, kimlərəsə görə etiraz eləyə bilmirlər, qorxurlar ki, işdən çıxardacaqlar, neyin? Mən də etiraz edirəm, qardaş. Niyə görə, səbəb nə? Çıxsınlar, cavab versinlər, mənə qəbul eləsin, rəhbərliyik. Sizin müdaxilə etməyə əsasınız yoxdur. Mən azad söz, azad fikrimi çatdıram. Etiraz etmə haqqım da var. Mən etiraz edirəm. Gəlsinlər cavab versin mənə, niyə belə eləyirlər, niyə insanları bezdirirlər. Mən necə verim, keçən ay 3 dənəsi çəkmiş, bir dənə YPX gəlir, deyir ki, kapotun, maşımın kapotu niyə qaradır. Abalam, niyə qara olmasın, imkanım yoxdur, düzəltdirə bilmirəm. Deyir, sənə cərimə eləyəcəm. Niyə cərimə eləyirsən məni? Ya bu iki qurumla arasında qalmışıq, valla, bunun bir əncamı çəkilməlidir. Belə getməz, belə olmaz valla. Çıxsın, qəbul eləsin. Bu, bəli, bəli, mən yuxarı səviyyədə məmurla görüşmək istəyirəm, fikrimi bildirmək istəyirəm. Yəni, belə olmaz mı insanları? Bizə odur ki, müştərini düşürtmək olmur. Bakıda ən çox böyük prospektdir və mən harada saxlayım? İkinci sıradır deyir. Birinci sırada dayanım maşınlar. İkinci sırada mən nətər dayanmayayım. Müştəri də deyir ki, burada saxla. Və yaxud da heç müştərim də öz yaxınımı, öz yoldaşımı düşürdüm, mindirirəm. Yəni bu qurumun adamları öz yaxınlarını düşürdüm, mindirmək üçün deyir ki, gözlə, mən gedim parkingə və yaxud da ki, burada Natiq Spatov görüşmək istəyirdi Bakı Nəqliyyat Agentliyinin nümayəndəliyi ilə. Bura nəzarətçi polis postpatrol maşını çağırıbdı. Ya mən anlamıram, Bakı Nəqliyyat Agentliyinin nümayəndəsi postpatroldur, yəni bunu anlamadım. Burada vətəndaş etiraz edir və haqlı etiraz edir əslində. Çünki qanunda, bu qanunda çox sərtləşmə var. İnsan ani 10 saniyə dayanırsa dərhal maşının şəkili çəkilir.
50-60 manat cərimə olunur və Natiq Spatov dəfələrlə də cərimə olunubdur və onun ümumiyyətlə gəlirləri də imkan vermir o cəriməni ödəsin. Və buna görə də gəlib Bakı Nəqliyyat Agentliyinin qarşısında öz fikrini bildirir, haqlı etirazını bildirir və Bakı Nəqliyyat Agentliyinin işçiləri postpatrol maşınını çağırır əraziyə, polis çağırır. Yəni burada vətəndaşı qəbul etməkdən, dinləməkdən və problemin həlli üçün hər hansı müsbət addım atmaqdansa əraziyə polis dəvət etmək məncə düzgün deyil. Yəni burada heç bir əsayişi pozmaq kimi bir şey yoxdur, sadəcə Natiq Spatov bir sürücü kimi sivil qaydada öz etirazını və səsini ucatmaq istədi. Siz Bakı Nəqliyyat Agentliyinin işçisisiniz də, yəni burada nəzarətçisiniz də, yəni. Və siz niyə burdan bir nəfər əməkdaş vətəndaşı qəbul etmədi? Siz əraziyə polis çağırdınız. Yəni nəyə görə? Yarımız yoxdur bizim müsahibə verməyə. Müsahibə verməyə icazəniz yoxdur, amma əraziyə polis çağırmağa icazəniz var. Çünki vətəndaş burada yenirəm, öz haqlı etirazını edir və tələb edir ki, kimsə qəbul etsin və onu dinləsin. Amma çox təəssüf ki, əraziyə polis çağırılır. Bəli, bəli. Kim qəbul edir? Nədən narazınız varsa, aidiyyət üzrə qəbul edir. Yoldaş polis əməkdaşı, mən dəfələrini qıracaq və baxan yox. Məcbur eləyirlər mən bugün bura gəlir. İndi canlı səhvini qəbul edir.